mallar, kırılır mallar. Ay Allah, bu kəndin yəsi yoxdur. Kəndin bələdiyyəsi, icra hakimiyyəti, heç biri yaxın durmur. Hələsi çəkilib, torpağı satıb, oturub bir qırağda. Millət bir-birinə təpə-təpəyə gəlib, bir-biri başı yarıldı, incə getdi. Apardılar. Ne koyun qalıb əyək altında, heyvan əyəqin altında. Bu da hanı, bax. Hanı icra nümayəndə, hanı bələdiyyə? Kanalımıza video müraciət edən Kürdəmir rayonu Pirli kənd sakinlərinin iddiasına görə bələdiyyə kəndlərə məxsus otlaq sahələrini satıb. Otlaq sahələri satılan kəndlilər isə heyvanlarını otlatacaq ərazi tapa bilmir. Kürdəmir rayonu Pirli kənd sakini Kərimov Ziya Kürdəmir rayonu Pirli kənd torpaqlarını satıb. Hal-hazırda kənd sakinləri çox pis vəziyyətdə qalıb, otlatacaq sahələri yoxdur. Çəkirəm. Hamısını çəkirəm. Mənim də gördünüzmü? Hamısını çəkmişəm. Sağ olsun bu telefonda 15 tərəfə. Hamısı var, telefonda da hamısı. Bu İbrahimə də zəng elə gəlsin. Hamısını çəkilir. Yerimi gəlsin diyorum. Hamısını çəkilir. Apar orada atın. Apar orada atın. Apar orada atın. Sırma deyirəm özünü. Apar orada. Sırma özünü. Vayna, vayna, vayna. Yonca.